Azərbaycanın ən yaxşı universitetləri 2023 1. Bakı Ali Neft Məktəbi. Bakı Ali Neft Məktəbi 2011-ci ildə yaradılmışdır. Əsasən, birinci qrup ixtisasları üçün nəzərdə tutulan Bakı Ali Neft Məktəbi ən müasir təlim avadanlıqları ilə təmin edilmişdir. Mütəxəssis hazırlığı üçün Heliot Vat Universiteti ilə əməkdaşlığı vardır. 2. Prezident yanında Dövlət İdarəçilik Akademiyası. Dövlət başçısının 3 yanvar 1999-cu il tarixli fərmanı əsasında Bakı Sosial İdarə Etmə və Siyasi Elmlər İnstitutu əsasında qurulmuşdur. Dövlət idarəçilik sahəsi üçün mütəxəssislər hazırlanması işinin müasir tələblərə uyğun qurulması, onların peşəkarlıq səviyyələrinin artırılması, dövlət idarəçilik sahəsində elmi tədqiqatların aparılmasının təşkili və həmin sahənin analitik informasiya təminatının möhkəmləndirilməsi üçün yaradılmışdır. Hazırda ən uğurlu universitetlərindən biri hesab olunur. 3. Azərbaycan Diplomatiya Akademiyası. Azərbaycanın digər nüfuzlu universitetlərindən biri də Azərbaycan Diplomatiya Akademiyasıdır. 2324 tələbənin təhsil aldığı universitetin əsas məqsədi diplomatiya, ictimai münasibətlər, biznes, informasiya texnologiyaları və sistem mühəndisliyi üçün qlobal liderlər hazırlamaqdır. 4. UFAS. UFAS, Fransız-Azərbaycan prezidentlərinin 2014-cü ildə təşəbbüsü ilə yaradılmışdır. 2016-cı ildən isə fəaliyyətə başlamışdır. ADNUS-un tərkibində fəaliyyət göstərən universitetdə tədrisin keyfiyyəti kifayət qədər yüksək səviyyədədir. 500-dən çox tələbə hazırda burada təhsilini davam etdirir. 5. İqtisad Universiteti. 91 illik tarixi olan İqtisad Universiteti son illərdə böyük nailiyyətlərə imza atmışdır. 18400 tələbənin oxuduğu universitetin Zaqatala filialı da fəaliyyət göstərməkdədir. Universitet rəhbərliyi 2015-ci ildə University of Economics, yəni UNEC yaradılmışdır. Hazırda tələbələr tərəfindən ən çox sevilən universitetlər arasındadır. 6. Azərbaycan Dövlət Neft və Sənaye Universiteti. Təqribən 16000 tələbəsi olan Azərbaycan Dövlət Neft və Sənaye Universiteti 101 illik tarixi ilə Bakı Dövlət Universitetindən sonra ən köklü ikinci universitetdir. Kifayət qədər əcnəbi tələbələrin təhsil aldığı universitetin nəzdində tələbələr üçün Azərbaycanın ən böyük yataqxanası tikilmişdir. 7. Bakı Dövlət Universiteti. 1919-cu ildə qurulan Bakı Dövlət Universiteti Azərbaycanda ən yaxşı universitet olması ilə yanaşı, ən çox tələbənin təhsil aldığı universitetdir. Bundan başqa universitetin Qazax rayonunda filialı vardır. 8. Bakı Mühəndislik Universiteti. Keçmiş adı Qafqaz olan Bakı Mühəndislik Universiteti 1993-cü ildən fəaliyyət göstərir. Bakı-Sumqayıt yolu üzərində yerləşir və orada universitet şəhərciyi yaradılıb. 9. Azərbaycan Dillər Universiteti. 1937-ci ildə əsası qoyulan universitetin 5000-dən artıq tələbəsi vardır. Azərbaycan Dillər Universitetinin Fransanın, Almaniyanın, İngiltərənin və başqa universitetlərlə birlikdə kadr hazırlıqları da vardır. 10. Azərbaycan Dövlət Pedagoji Universiteti. Pedagoji Universitet Azərbaycanın ən böyük müəllim yetişdirən universiteti hesab olunur. 18000-dən artıq tələbəsi və 1800-dən çox akademik personalı vardır.